Əgər bir adamə hər gün 86400 manat verilsə və deyilsə ki, bunu ancaq bu gün xərciyə bilərsən. Sabah artıq bu pul səndən alacaqlar. O adam nə edər? Əlbəttə ki, ağıllı adam onun hamısını qəpiyinə də öz xeyri üçün sərf edər. Elə isə nə üçün bəzi insanlar qızılla bərabər vaxtını yaxşı işlərə sərf etmirlər? Əgər hesablasanız görərsiz ki, 1 gün, yəni 24 saat 86400 saniyədən ibarətdir. Ər saniyənin qadrını bilmək lazımdır. Ömür gedir və o saniyələr bir daha geri qayıtmayacaq. Bu xüsusdə peyğəmbər sallallahu əleyhi və səlləm belə buyurmuşdur. İki nəmət var ki, insanların çoxu onu layiqincə dəyərləndirmir sağlamlıq və bir də boş vaxt